Salam dəyərli dostlar, dəyərli izləyicilər və abituriyentlər, hər vaxtınız xeyirli olsun. Sınaq 15-ə gəlib çatdıq. Dövlət İmtahan Mərkəzinin ikinci qruplar üçün paylaşdığı imtahan modelinə uyğun sınaqların 15-sinə çatmışıq. Gəlin 15-ci sınağın izahını sizlərlə paylaşaq. Başlayaq vaxt itirmədən. Birinci sualda qeyd olunur ki, xəritə sxemə əsasən uyğunluğu müəyyən edin. Dil qrupları, German, Roman və İran dil qrupları və ölkələr. Birinci ölkəyə baxırıq Braziliya. Burada Portuqal dilidir. Bu Portuqal dili də Roman dil qrupuna aid. Deməli, baxın, 2-də olacaq birinci ölkə. 2 isə Almaniyadır. Almaniya isə təbii ki, German dil qrupuna aid olacaq. 3 Tacikistandır. Tacikistan İran dil qrupuna aid ölkədir. Farslar burada yaşayır əsasən. 4-cü ölkə İspaniyadır. İspaniyada Cənubi Avropada olan digər ölkələr kimi, əksər ölkələr kimi Roman dil qrupuna aiddir. Və Cənubi Amerikada Roman dil qrupu, Latin Amerikası da Roman dil qrupuna aid ölkələr üstünlük təşkil edir. 5-ci ölkəmiz isə Əfqanistandır. Əfqanistanda da əlbəttə ki, olacaq İran dil qrupu, 3-ə də 5 olacaq. Və 6-cı ölkə isə Norveçdir. Norveçdə də German dil qrupuna aid olan xalqlar üstünlük təşkil edir. Deməli, baxın, qruplaşdırdığımız zaman 1 olacaq 2-6, 2 olacaq 1-4, 3 olacaq 3-5. Düzgün cavab birinci sualda B. İkinci sualda isə qeyd olunur Euler-Venn diaqramına uyğun bəndləri müəyyən edin. Baxın, bu birinci vəziyyət olacaq yay gün dönümü günü, ikinci vəziyyət olacaq qış gün dönümü günü və hər ikisinə aid xüsusiyyətlər. Yerin Günəş ətrafında hərəkətinin coğrafi nəticəsidir. Bu, əlbəttə, hər ikisinə aid olacaq. Şimal yarımkürəsi daha çox isti alacaq yay gün dönümündə 2. Cənub qütb dairəsinə Günəş şüalarının düşmə bucağı 47 dərəcədir. Bu, təbii ki, olacaq Günəş cənub tropikində zenitdə olanda. Çünki Günəş şimal tropikində zenitdə olsa, cənub qütb dairəsinə Günəş şüaları düşməz. Onun üçün 3-ü də aid edirik. Cənub tropikində, yəni qış gün dönümünə. 4-cü variantda isə qeyd olunur 23,5 cənub enliyində yerləşən coğrafi obyektlərin kölgəsi günorta vaxtı olmur. Təbii ki, bu da olacaq cənub tropikində günəş olduğu zaman, yəni qış gün dönümü günündə. 5-də qeyd olunur ki, yerin xəyali ox orbit müstəvisinə 66,5 dərəcə meyilli olmasının nəticəsidir. Bu da təbii ki, hər ikisinə aiddir. 6 da aid olacaq yay gün dönümü gününə, təbii ki, gəlin 6-ya da baxaq. Bakı şəhərində günəş şüalarının düşmə bucağı 73,5, yəni maksimum bucaq altında olur. Bu da təbii ki, olacaq yay gün dönümü günündə günəş şimal tropikində zenitdə olanda. Baxın, 1, 2, 6, 2, 3, 4, 3, 1, 5. Düzgün cavab olacaq C. Üçüncü sualda qeyd olunur ki, konus proyeksiyasında ən az təhrifin olduğu və qütb ulduzunun görünmədiyi enlikləri müəyyən edir. Ən az təhrifin olduğu ərazilər biz bilirdik ki, 60 dərəcə paralel ətrafında olan ərazilərdir. Baxın, deməli, A-nı çıxarıq, B ilə D-ni saxlayaq, D-ni də Y-ni də çıxarıq. Baxın, qalırıq B ilə D-nin arasında. Bunların hər ikisində konus proyeksiyasında təhrif az olacaq. Lakin, qeyd olunur ki, qütb ulduzunun görünmədiyi enlik. Deməli, biz cənub yarımkürəsində yerləşən ərazini götürməliyik. Baxın, B olacaq, deməli, cənub yarımkürəsində, C isə olacaq şimal yarımkürəsində. Onun üçün C-ni də götürməliyik. Bizim burada düzgün cavabımız onun üçün olacaq B variantı. Deməli, biz nə etdik? İlk öncə konus proyeksiyasının təhrifin harda az olduğunu tapdıq. 60 dərəcə paralel ətrafında. Və qütb ulduzu da hansı ərazilərdə görünməz? Cənub yarımkürəsində. Onun üçün şimal yarımkürəsində çıxırıq və düzgün cavab olur 3-cü sualda B. 4-cü sualda isə qeyd olunur xüsusiyyətlərin aid olduğu iqtisadi rayonu müəyyən edin. 2 xarici ölkə və 1 iqtisadi rayon ilə həmsərhəddir. Baxın, Şərqi Zəngəzur 2 iqtisadi rayonla 2 ölkə ilə həmsərhəd olsa da 1 iqtisadi rayonla həmsərhəd deyil, çıxırıq. Daha sonra baxırıq, deməli, həmçinin Şəki-Zaqatalada 1 iqtisadi rayonla həmsərhəd deyil, çıxırıq. Naxçıvan ümumiyyətlə heç bir iqtisadi rayonla həmsərhəd deyil, bunu da çıxaq. Qaldı Gəncə-Daşkəsən, Qazax-Tovuz. Dağmədən, baxın, Gəncə-Daşkəsən də heç bir iqtisadi rayonla həmsərhəd deyil. Deməli, cavabımız olur birbaşa Qazax-Tovuz D.
2-də deyir, dağ mədən sənayesi inkişaf edib. Bəli, qara metallurgiya üçün qeyri-filiz xammalı mövcuddur. Bəli, Qazax İnzibati rayonunun Daşsalahlı kəndində bentonit gili qara metallurgiyada istifadə olunur. Deməli, 4-də düzgün cavab D. 5-də qeyd olunur, seolit, perlit, gips yataqlarının yerləşdiyi inzibati rayonları müvafiq olaraq müəyyən edin. Seolit, Ağdağ, Tovuz 1 olacaq. Perlit, Keçəldağ, Kəlbəcər 3. Gips, Ağcakənd, Yuxarı Ağcakənd, Goranboy və 4. Baxın, 1-3-4. Düzgün cavab 5-ci sualda C. 6-cı sualda qeyd olunur, uyğunluğu müəyyən edin. Kürün sağ sahili, sol sahili və hər iki sahilində yerləşən inzibati rayonlar. Bərdə yerləşəcək sağ sahildə. Ağdaş yerləşəcək sol sahildə. Deməli, Yevlax yerləşəcək hər iki sahilində, Kürdəmirdə sol sahildə yerləşəcək, Goranboy sağ sahildə, Sabirabad isə hər iki sahildə. Kür Sabirabadı 2 yerə ayırır. Baxın, 1 olacaq 1-5, 2 olacaq 2-4, 3 olacaq 3-6. Düzgün cavab B. Biz Azərbaycanın siyasi inzibati xəritəsini yaxşı bilməliyik. Xüsusən Kür çayının sağ sahilində, sol sahilində, hər iki sahilində yerləşdiyi inzibati rayonları mütləq şəkildə ayırmağı bacarmalıyıq. 6-cı sualın düzgün cavabı B. 7-də qeyd olunur, xəritə sxemə əsasən uyğunluğu müəyyən edin. 2, 3, 5 sönmüş vulkanlara rast gəlinir. 2, Talış dağları, 3, Böyük Qafqaz, 5, xeyr, tamamilə yanlışdır bu. 2, 1, 4, 5, 1, 4, 5, gətirmə, daha doğrusu Kaynazoyun 4-cü dövr süxurlarına rast gəlinir. 1 olar, 4-də olar, 5-də olar. Bəli, baxın, 2 düzgündür. 4-də əsasən neogen, digərlərində isə əsasən 4-cü dövr süxurlarına rast gəlinir. Bizə Kaynazoyun 4-cü dövr süxurlarına rast gəlinir. Bəli, 4-də də 4-cü dövrə rast gəlinir həmçinin. Neogenə, digərlərində də 4-cü dövrə rast gəlinir. Onun üçün 1, 4, 5-i götürə bilərik. 3-də deyir ki, gətirmə konusları yayılmışdır. 1, 3, 5. Baxın, 1, 3, 5. 3-də məsəl üçün olmaz, 5-də olmaz. 3-ü də götürməliyik. 3 də uyğun olmaz. 4-də deyir ki, 2, 4, 6 Kiçik Qafqaz. 2 Talış dağları, 4 Kiçik Qafqaz, 6. Bəli, Kiçik Qafqaz tektonik qalxma zonasındadır. 1, 2, 6 Mezozoy erasının süxurlarına rast gəlinir. 1, 2, 6. Xeyr, 1 dedi, yaxı 4-cü dövr olacaq. 5-də yanlışdır. 6-da 3, 4, 6 maqmatik mənşəlli faydalı qazıntılar. 3, 4, 6, bəli, baxın, elə polimetal ehtiyatlarının olduğu ərazilərdir. Deməli, 2, 4 və 6. Baxın, A bəndi. 7-ci sualın düzgün cavabı. 8-də qeyd olunur, Azərbaycanda beynəlxalq əhəmiyyətli boru kəmərlərinin keçmədiyi iqtisadi rayonları müəyyən edin. Keçmədiyi. Qazax-Tovuzdan keçəcək, Quba-Xaçmazdan keçəcək. Şirvansalyandan da keçər, Quba-Xaçmazdan da. Baxın, Milmuğan, Lənkəran, Astara, Şəki-Zaqatala. Bu iqtisadi rayonlardan beynəlxalq əhəmiyyətli boru kəmərləri keçmir. Məsələn, Qazax-Tovuzdur, Milmuğandır, daha sonra Gəncə-Daşkəsəndir. Bu ərazilərdən Tanap, Tab, Bakı-Tbilisi-Ceyhan, Bakı-Erzurum, Quba-Xaçmazdan Bakı-Novrasiski neft boru kəmərləri beynəlxalq əhəmiyyətlidir. Onun üçün bunları çıxdı. 9-da qeyd olunur, iqlim diaqramlarının aid olduğu məntəqələrin yerləşdiyi ərazilər üçün ümumi xüsusiyyətləri müəyyən edin. Baxın, diqqətlə baxsaq, 1 olacaq, yağıntılar qışda düşür. Temperatur 20 dərəcəni keçir, qışda da 10 dərəcədən nisbətən aşağı. Bu olacaq subtropikin Aralıq dənizi. Bu isə olacaq, bu da subtropikin olacaq mussonu. İndi deyir ki, bunlar üçün ümumi xüsusiyyətləri müəyyən edin. Keçid iqlim qurşağında yerləşir, bəli, hər ikisi subtropikdən düzdür. Yay fəsli isti və rütubətli keçir, bu mussona aiddir, Aralıq dənizinə, daha doğrusu bu, bəli, mussona aiddir, Aralıq dənizində isə yay daha quraq keçir, qış rütubətli keçir. 2-ni çıxarıq. 3-də deyir, çaylarında yayda suvarmada istifadə olunur. Çaylarından yayda suvarmada istifadə olunur. Bu aid olacaq Aralıq dənizi tipinə, musson tipinə aid olmaq üçün ki, orada yağıntılar düşür. Onsuz
4-də deyirəm böyük əkinçilik regionlardır. Bu olar. Bitki örtüyü zəngindir. Bu da olar. Mövsümi küləklərin təsiri altında olar. Musson. Aralı dənizi deyil. Baxın 1, 4 və 5. 9-cu sualın düzgün cavabı olacaq Y. 10-cu sualda isə qeyd olunur. Buxarlanma ilə buxarlanma qabiliyyəti arasında fərqin çox. Bu olacaq əsasən isti quru ərazilərdə. Baxın, Qobustan, Acınohor, Ceyrançöl ərazi boyu. Baxın, 1 olacaq 2, 4, 5 və az. Buxarlanma ilə buxarlanma qabiliyyəti arasında fərqin az. Bu da yağıntıların çox düşdüyü ərazilər. Lənkəran ovalığı, Qanı-Xəri çayı çökəkliyi. 1, 3. Uyğun gələcək. Düzgün cavab 10-cu sualda A. 11-ci sualda qeyd olunur 6000 metr dərinliyə exolotdan göndərilən səs siqnalı neçə saniyəyə geri qayıdır. Biz bilirik ki, 1 saniyəyə 1500 metr yol gedir. Tənasib qursaq 6000-i bölməliyik 1500-ə. 6000-i 1500-ə bölsək edəcək 4 saniyə. 4 saniyə nədir? Bunun getdiyi məsafə. Bizə isə deyir neçə saniyə geri qayıdır. Yəni, həm də qayıtdığı məsafəni tapmaq üçün vurmalıyıq 4-ü 2-yə. Bu da edəcək 8. Deməli, düzgün cavab olacaq 11-ci sualda 8 saniyə. 12-ci sualda qeyd olunur yer kürəsinin sxemdəki vəziyyəti. Yer kürəsinin sxemdəki vəziyyətinə baxsaq, bu olacaq yay gün dönümü günü, yəni günəş şimal tropikində zenitdə olacaq. Müşahidə olunan zaman su sərfinin artdığı və azaldığı çayları. Aha, baxın, bu vəziyyətdə su sərfinin artdığı çaylar bir buzlaq suları ilə qidalanan çaylar olacaq. Bir də, deməli, musson, şimal yarımkürəsində olan musson tipli çaylar olacaq. Baxın, Xuanxe olacaq. Yəni, nə olacaq? Su sərfinin artdığı 1-ə aid olacaq. Amudarya buzlaq suları ilə qidalanır. Mekong da həmçinin Cənub-Şərqi Asiyada yerləşir. Baxın, Xuanxe ilə Mekong musson rejimli olduqları üçün, Amudarya buzlaq mənşəlli olduqları üçün yay gün dönümü günündə su sərfi artacaq. 1-ə aid olacaq 1, 3, 5. Zambezi, Parana isə Cənub subekvatorial iqlim qurşaqlarında yerləşir. Və müvafiq olaraq yay gün dönümü günündə şimal yarımkürəsində olanda yağıntılar bu əraziyə deməli az düşdüyü üçün su sərfi azalacaq. Taxo isə yerləşir subtropikin aralı dənizində. Bu zaman eyni vəziyyətdə burada yağıntılar az düşür, quraq iqlim olur və Taxo çayının su sərfi azalacaq. Həmçinin Taxo ilə eyni coğrafi enlikdə yerləşən subtropik aralı dəniz iqlim tipində yerləşən ərazilərdə, çaylarda. Onun üçün, baxın, su sərfinin artdığı çaylara götürərik 1, 3, 5, su sərfinin azaldığı çaylara götürərik 2, 4, 6. Düzgün cavab 12-ci sualda olacaq D. 13-cü sualda qeyd olunur, fəal temperatur cəminin çox, lakin əkinçiliyin zəif inkişaf etdiyi ölkələri müəyyən edin. Bu, ya ekvatorial bataqlıq ərazilər ola bilər, ya da ki, tropikin səhralıq əraziləri. Baxırıq. Hindistan, Braziliya, İspaniya olmaz. Hindistanda, məsəl üçün, fəal temperatur cəmi çoxdur, əkinçilikdə yaxşı inkişaf edir. Əlcəzair, Liviya, Səudiyyə Ərəbistan. Baxın, mən də eynən bunu deyirdim. Tropik səhralar. Bu ərazilərdə fəal temperaturların cəmi çoxdur, lakin səhralıq, əlverişsiz məhsuldar olmayan torpaqlar olduğu üçün əkinçilik zəif inkişaf edir. Onun üçün 13-cü sualda B. C-də Çin götürməliyik, Türkiyə götürməliyik, D-də Venezuela götürməliyik, Y-də yenə Hindistan, Çin, Türkiyə heç birini götürməliyik. 13-də düzgün cavab D. 14-də deyir, cədvələ əsasən yanlış sıraları müəyyən edin. Çöl, meşə, çöl, Orta Sibir yaylası, qara torpaqlar. Çöl, meşə, çöl, Orta Sibir yaylasında olmaz axı. Baxın, elə bir yanlışdır. Biri götürərik. Pampa, Braziliya, qırmızı qara. Pampa La Plata ovalığındadır. Braziliya yaylasında əsasən savannalardır. Onun üçün 2-də yanlışdır. Zodyarpaqlı meşə kolluqlar, Apenin dağları qəhvəyi. Bu düzgün. Enliyarpaqlı meşələr böyük su ayırıcı dağlarında olmaz. Enliyarpaqlı meşələr mülayim iqlimdə olur. Böyük su ayırıcı dağlarında mülayim iqlim qurşağı yoxdur. 4 yanlışdır, götürərik. 5. Səhra yarımsəhra, Qərbi Avstraliya yaylası boz, düzgündür. Savanna, Dekan yaylası, qırmızı qonur torpaqlar düzgündür. Deməli, burada 1, 2, 4 olacaq, yanlış. Yəni, düzgün cavab olacaq D. 15-ci sualda qeyd olunur ki, sxemdə verilmiş landşaft ardıcıllığına uyğun gələn istiqaməti xəritə sxemi üzərində müəyyən edin. Yarımsəhra, dağ çölləri, dağ meşələri, subalıq çəmənləri, alt çəmənlikləri, subnival nival. Baxın, bütün landşaftlar
eyni qanuna uyğunluqla bir-birinə əvəz edir. Bu təbii ki, ölkəmizdə olacaq təkcə Böyük Qafqazda. Baxın, yəni 3-də. Böyük Qafqazın biz zirvəsindən Nivala doğru qalxdıqca bu landşaftlar bir-birini əvəz edəcək. Düzgün cavab C. Məsəl üçün, baxın, digərlərinə biz baxsaq, Kiçik Qafqazda məsələn yarımsəhra Nival yoxdur. Naxçıvanda dağ meşələri yoxdur. Talış dağlarında Nival, subnival, deməli, daha sonra alp çəmənləri, subalp çəmənləri heç biri yoxdur. Onun üçün biz deyirik Böyük Qafqazda bütün landşaftlar var. Burada bütün landşaftlar qeyd olunduğu üçün biz götürməliyik 3. 16-cı sualda qeyd olunur əlamətlərə uyğun gələn faydalı qazıntıları müəyyən edin. Maqmatik mənşəlidir. Baxın, D neft çıxarıq, Y daş kömür çıxarıq, qalanları maqmatikdir, dəmir filizi, polimetal qızıl. Eti dövrünə qədər inkişaf etmiş ölkələrdə emalı getsə də, hazırda emalı inkişaf etməkdə olan ölkələrdə qara metallurgiyada istifadə olunur. Polimetanla qızılı da çıxarıq. Bunlar qara metallurgiyada istifadə edilir. Qara metallurgiyada istifadə ediləcək hansı? Təbii ki, daş kömür. Aydındırmı? Deməli, 16-cı sualın düzgün cavabı olacaq A variantı. 17-ci sualda qeyd olunur Kiçik Qafqazın şimal-şərq və cənub-şərq yamacları üçün ümumi xüsusiyyətləri müəyyən edin. Seysmik cəhətdən daha aktivdir. Bu ümumi olmaz. Şimal-şərqə uyğun olsa da cənub-şərqə olmaz. Bir çıxırıq. Mineral bulaqlara rast gəlinir. Bəli, Kiçik Qafqazın bütün demək olar ki, həm şərq yamaclarında biz xüsusilə dağətəyi ərazilərdə mineral bulaqlara rast gələ bilərik. 2 oxşardır. Sönmüş vulkanlar olmaz. Qədim süxurlar əsasən şimal-qərb ərazilərində də əsrik çayda. Qızıl yataqlarına isə rast gəlinir. Deməli, 2-5 olacaq 17-ci sualın oxşar xüsusiyyətləri. 18-də qeyd olunur ki, Çelyuskin, Rosxafın, Rokabrunus, Sent-Çarlz yerləşdiyi yarımadalar. Çelyuskin Avrasiyanın ucqar şimal nöqtəsində, Taymırda 1C. Rosxafın Afrikanın ucqar şərq nöqtəsidir, Somali yarımadasında 2B. Rokabrunu Avrasiyanın ucqar qərb nöqtəsidir, Priney yarımadasında D. Sent-Çarlz burnu Şimali Amerikanın ucqar şərq nöqtəsidir, Labradora 1C, 2B, 3D, 4A. Düzgün cavab 18-də A variantı. 19-cu sualda qeyd olunur əlamətlərə uyğun gələn ölkələr. Aha, baxaq hansı əlamətlər qeyd olunur. Yarımadada yerləşirlər, Respublika idarəetmə formasına malikdirlər, eyni materikdə yerləşirlər, okeana çıxışları yoxdur. Serbiya, Laos, Şimali Makedoniya. Baxın, elə A variantıdır. Serbiya, Makedoniya Balkan yarımadasındadır, Respublikadır, okeana çıxışları yoxdur. Laos, Çin yarımadasındadır, Respublikada okeana çıxışı yoxdur və hər 3 ölkə Avrasiyada, eyni materikdədirlər. B-də bax, Yunanistan okeana çıxışı var, C-də Tayland çıxışı var, B-də Boliviya yarımadada deyil, Y-də Andorra, Portuqaliya, Lüksemburq, məsəl üçün qeyd edə bilərik, Lüksemburq monarxiyadır, Portuqaliyanın okeana çıxışı var, onun üçün Y variantı da olmaz. Deməli, 19-cu suala da olacaq düzgün cavab A. 20-ci sualda qeyd olunur, Sakit Okean sahilində inkişaf etməkdə olan ölkələrə məxsus olan limanların verildiyi bəndi müəyyən edin. Nagoya, Şanxay, Newcastle. Şanxay üçün inkişaf etməkdə olan ölkədə çıxarıq. Tokyo, Şanxay, Singapur. Şanxay yenə çıxarıq. Busan, Los Angeles, Vladivostok, Rusiya inkişaf etməkdə olan ölkədir. Bunu da çıxarıq. Marsel, Fransa inkişaf etmiş ölkədir, lakin Atlantik Okeana aiddir. Aral dənizində yerləşir. D-ni də çıxarıq. Vancouver, Kanada, San Francisco, ABŞ, Newcastle, Avstraliya hər üçü inkişaf etmiş ölkədir və Sakit Okean sahilində yerləşir. Deməli, 20-ci sual olacaq Y variantı. 21-ci sualda qeyd olunur, uyğunluğu müəyyən edin. Atlantik Okeanı, Hind Okeanı və Xəzər dənizinə aid olan çaylar. Qızılırmaq, Dəclə, Ural, Fərat, Kür. Baxın, Qızılırmaq olacaq Atlantik Okeana aid. Dəclə, Fərat, İran körfəzinə tökülür. Bu da Hind Okeanına aiddir. Yəni, Dəclə və Fərat B və D. Kür və Ural çayları isə daxili xarici hövzəyə aiddir, Xəzər dənizinə aiddir. Deməli, 1A, 2B-dir, 3C. 21-ci sualın düzgün cavabı D. 22-ci sualda qeyd olunur, xəritə sxemdə verilmiş ölkələrə uyğun olan ifadələri müəyyən edin. Baxın, 1 olacaq Braziliya, 2 olacaq, 2 olacaq Nigeriya, 3 olacaq Misir, 4 olacaq Hindistan, 5 olacaq Venezuela, 6 olacaq Panama.
1-4 federativ ölkələrdir. Braziliya, Hindistan düzdür. Daş kömür idxal edir. Fərqli xüsusiyyət. Bəli, baxın. Braziliya daş kömür idxal edər, Hindistan isə ixrac edər. Deməli, 1 düzdür. 2-də deyir, 2-6 neft ixrac edir. Nigeriya ilə Panama. Panama neft ixrac etmir. Bu, oxşar olması səhvdir. 3-də deyir, 3-6 ərazisindən gəmiçilik kanalı keçir. Misir, bəli, Süveyş, Panama. 2 ərazisi 2 qitədə yerləşir. Fərqli. Aha, baxın, bu da fərqli olacaq. Bizə burada deyir, uyğun ifadələri müəyyən edin. Aha. Deməli, 3-ü də götürməliyik. Niyə? Çünki qeyd etdiyimiz kimi, Misirin ərazisi 2 qitədə yerləşir, Panamanın yox. Deməli, bu fərqli xüsusiyyətdir. Çünki ümumiyyətlə Şimali Amerika, Cənubi Amerika, Amerika qitəsini təşkil edir. Panama 2 materik götürə bilərik, Şimali Amerika, Cənubi Amerika olaraq. Amma təkcə Amerika qitəsində yerləşir. 4-də qeyd olunur, OPEC-in üzvüdürlər. 2-5 Nigeriya, Venezuela olar. Əlvan metallurgiya üçün xam mal bazası var. Bu da olar da. Venezuela'da var, Nigeriyada isə əsasən yoxdur. Onun üçün bu da düzgün cavabdır. 1-5 roman dil qrupuna aiddir. Venezuela, Braziliya. Bəli, yalançı urbanizasiya müşahidə edilir. Bu fərqli olmaz, bu da oxşar olacaq. Deməli, baxın, 1, 3 və 4 düzgün cavab alacaq. 22-ci sualda E. Qapalı tipli sualları yekunlaşdırdıq. İndi isə keçirik açıq tipli sualların izahına. 23-də qeyd olunur. A məntəqəsində havanın temperaturu -3 dərəcə. B məntəqəsində -9 dərəcə olarsa, məntəqələr arasında nisbi hündürlüyü müəyyən edin. Biz ilk öncə nə edərik? -9 ilə -3-ün fərqini taparıq. -9 ilə -3-ün fərqi olacaq 12 dərəcə. İndi taparıq ki, 12 dərəcə neçə metr hündürlüyə bərabərdir və düzgün cavab almış olarıq. 6 dərəcə 1000 metrdirsə, 12 dərəcədə təbii ki, olacaq nə qədər? 2000 metr. Nisbi hündürlüyü də olacaq elə 2000 metr. 23-cü sualın düzgün cavabı 2000 metr. 24-cü sualda qeyd olunur ki, qidalanmasında yeraltı suların üstünlüyü təşkil etdiyi çaylar. Samur çayında buzlaq da olmaz. Tərtər çay olar. Köndələn çay olmaz. Astara çay olmaz. Yağış suları da əsasən bunlar. Araz çayında olar 52% yeraltı su deyildi və Həkəridə olacaq əlbəttə. Deməli, qidalanmasında əsasən yeraltı suların üstünlüyü təşkil etdiyi çaylar olacaq 2, 5 və 6. 24-cü sualın düzgün cavabı. 25-ci sualda qeyd olunur ki, qara metallurgiyada istifadə edilən faydalı qazıntılar və onların düzgün verildiyi sıralar. Baxın, 1 olacaq dəmir filizi şərti işarəsi. Yayıldığı ərazilər verilib Ural, Skandinaviya, Appalas dağları. Tamamilə düzgün. 2-də mis Ant dağları mərkəzi Afrika. Baxın, misin yayıldığı ərazilər düzdür. Şərti işarəsi də düzdür. Amma mis əlvan metallurgiyada istifadə olunur. Bizdən isə qara metallurgiyada istifadə olunan faydalı qazıntıları seçməyimiz istənilir. Onun üçün 2 olmaz. 3 qalay Cənub-Şərqi Asiya. Şərti işarə düzgün, yayıldığı ərazi düzgün, amma qalay da əlvan metallurgiyada istifadə olunur. Qara metallurgiyada yox. 3-ü də çıxarıq. 4 daş kömür Şərqi Avropa ölkəsi bir yayılası. Baxın, bu uyğun gələcək. Həm qara metallurgiyada istifadə olunan daş kömür şərti işarəsi düzgün, yayıldığı ərazilərdə düzgün. 5-də alüminium filizləri. Baxın, alüminium filizləri da aid olacaq əlvan metallara. Yayıldığı ərazilər amma düzgün. Deməli, 25-ci sualın düzgün cavabı olacaq 1 və 5. 1 və 4 daha doğrusu. Keçək 26-cı suala. Mezozoy erasına aid xüsusiyyətləri müəyyən edin. Yəni, düzgün xüsusiyyətləri biz burada tapmalıyıq. Bu erada yaranan dağlara qədim Lavrasiya qrupuna aid olan materiklərdə rast gəlinir. Bəli, biz əsasən deyirdik Kunlun, Tibet, Çerski, Skota-Alem, Verxoyanski. Bunlar Mezozoyda yaranmışdı və Avrasiyada yerləşirdi. Bir düzgün. 2. Pantalas okeanı transqressiya və rəqri. Xeyr, bu Paleozoyda olmuşdu. Pantalas Mezozoyda artıq parçalandı. Deməli, 2 səhvdir. Müasir materiklər formalaşdı Paleozoyda. 3 də səhvdir. Hə, xeyr, baxın. Tamamilə düzgündür. Müasir materiklər, yəni Lavrasiya və Gondwana məhz Mezozoyda parçalandı. Deməli, 3 də düzgündür.
Paleozoyda Pangeya parçalanır, Mezozoyda isə Lavrasiya və Gondvanın müasir materikləri. 4. Bu eraya məxsus olan süxurlar Azərbaycanın dağlıq Bəli, Yura və Təbaşir dağlıq ərazilərdə rast gəlinir. Deməli, 4 də düzdür. Bu erada yaranan dağlar qeyri-filiz faydalı qazıntıları ilə zəngindir. Xeyr, əsasən filiz faydalı qazıntılarla zəngin olacaq. 5 də səhvdir. Deməli, 26-cı sualın uyğun cavabı olacaq. 1, 3 və 4-cü bəndlər. 27-ci sualda qeyd olunur, uyğunluğu müəyyən edin. Böyük Çin düzənliyi Turan ovalığı, Qərbi Sibir ovalığı. Əhalinin sıxlığı yüksəkdir. Burada ən sıx əhali məskunlaşacaq Böyük Çin düzənliyində əlbəttə. Ərazisindən axan çaylar buzlaq suları ilə qidalanırlar. Baxın, Turan ovalığından keçən Amudərya, Sırdərya kimi çaylar yüksək dağlıqdan başladığı üçün buzlaq suları ilə qidalanacaq. Onun üçün 2-yə götürməliyik. B. Dünyanın ən böyük bataqlığı burada yerləşir. Biz dünyanın ən böyük bataqlığın Vasyugan bataqlığı deyirdik. Bu da Qərbi Sibir ovalığında yerləşəcək. C. Dünyanın ən böyük çəltikçilik regionlarından biri olacaq Böyük Çin düzənliyi təbii ki. Buxarlanma və buxarlanma qabiliyyəti arasında fərq çox olacaq. Əsasən ovalıqlarda, səhralarda yəni. Bu da uyğun olacaq Turan ovalığı. 1 olacaq A, D, 2 olacaq B, Y, 3 olacaq C. 27-ci sualın düzgün cavabları. İndi isə gəlin keçək situasiya tipli tapşırıqların izahına. Situasiyamızın şərtində qeyd olunur ki, yerin Günəş ətrafında orbit xətti üzrə hərəkəti zamanı onun səthi qeyri-bərabər işıqlanır. Günəş şüalarının düşmə bucağı enliklər üzrə fərqli olduğundan yer səthində fərqliliklər yaranır. Bu fərqlilikləri müəyyən etmək üçün yer səthində işıqlanma qurşaqları ayrılır. Yay gündönümü günündə Günəş şüaları şimal yarımkürəsində yerləşən A məntəqəsinə 47 dərəcə, B məntəqəsinə isə 23,5 dərəcə bucaq altında düşür. Gəlin bu məntəqələri, bu enlikləri tapaq. Yay gündönümündə Günəş şimal tropikində zenitdədir. Şimal yarımkürəsində 47 dərəcə hansı məntəqəyə düşər? Düsturumuz necə idi? 90 çıxılsın Günəşin zenitdə olduğu məntəqə çıxılsın. Daha doğrusu baxın, A məntəqəsinə 47 dərəcə düşür. Yəni 47-dən çıxarıq 23,5-i. Düsturumuz bu şəkildədir, düzdürmü? Bu da bərabər olacaq 66,5 şimal enliyinə. Deməli, A məntəqəmiz oldu 66,5 şimal enliyi. B məntəqəmizdə isə, bu da şimal yarımkürəsindədir. Qeyd olunur ki, 23,5 dərəcə bucaq altında düşür. Baxın, eyni düsturu yazsaq, 23,5 çıxılsın 23,5. 0, 90-dan da 0 çıxanda 90. Deməli, B məntəqəmizdə olacaq 90 dərəcə şimal enliyi, yəni qütb dairəsi. Şimal qütb dairəsi. Şimal qütbü daha doğrusu. A məntəqəmiz olacaq şimal qütb dairəsi, B məntəqəmiz olacaq şimal qütbü. 28-ci tapşırıqda qeyd olunur mətnə əsasən məntəqələrə uyğun gələn xüsusiyyətləri cədvəldə müvafiq xanalara yazın. A məntəqəsinin yerləşdiyi coğrafi enlik dediyi hansı oldu? 66,5 şimal enliyi. B məntəqəsinin yerləşdiyi coğrafi enlik hansı oldu? 90 dərəcə şimal enliyi, yəni şimal coğrafi qütbü. A və B məntəqələri arasındakı ən qısa məsafə 66,5, 90-ın fərqi olacaq 23,5. 23,5-i də vurmalıyıq neçəyə? 111-ə təbii ki. Bu zamanda edəcək 2608,5-i də yaza bilərik ki, tam dəqiq olsun. 28-ci sualın düzgün cavablarını tapdıq. Keçək 29-cu suala. Qeyd olunur ki, mətnə əsasən A və B məntəqələri arasındakı işıqlanma qurşağını. Baxın, deməli, şimal qütb dairəsi ilə şimal qütbü arasında, coğrafi qütbü arasında olan işıqlanma qurşağı olacaq, qütb işıqlanma qurşağı və yaxud şimal qütb işıqlanma qurşağı. Qütb işıqlanma qurşağı. Bu işıqlanma qurşağının keçdiyi materiklər şimal, deməli, qütb işıqlanma qurşağı olacaq Avrasiyadan və Şimali Amerikadan.
Baş hərflərini yazıram ki, vaxtımız çox getməsin. Həm də burada daha səliqəli yazmaq mümkün deyil. İşıqlanma qurşağının əsas xüsusiyyətlərini, yəni qütb işıqlanma qurşağının, şimal qütb işıqlanma qurşağının əsas xüsusiyyətləri. Məsəl üçün, baxın, qeyd edə bilərik ki, qütb gecə-gündüzləri müşahidə olunur. Bu ərazilərdə yüksək atmosfer təzyiqi, enən hava axınları, havanın temperaturu aşağı olur və sair kimi xüsusiyyətlər qeyd edə bilərik şimal qütb işıqlanma qurşağının xüsusiyyətlərini. 30-cu sualda qeyd olunur ki, müəyyən edilmiş işıqlanma qurşağında, yəni şimal qütb işıqlanma qurşağında yerləşən ada, dəniz və ölkələri cədvəldə yazın. Baxın, adalardan məsəl üçün yaza bilərik Qrenlandiya, Baffin torpağı, yəni Kanada arxipelagında olan Viktoriya, Elsmir adası, şimal buzlu okeanda olan Rusiyanın Şpiçbergen, Novaya Zemlya, Severnaya Zemlya adaları, Novosibir adalarını misal çəkə bilərik. Dənizlərə misal çəkə bilərik. Bohorod dənizi, Baffin, Laptevlər, Kara, Barents dənizlərini. Ölkələrə də misal çəkə bilərik. Deməli, Finlandiyanı, İsveçi, Norveçi, Skandinaviya ölkələrini, yəni Rusiyanı, ABŞ-ı və Kanadanı. Bunlar da şimal qütb işıqlanma qurşağında yerləşən ölkələrdir. Deməli, dəyərli izləyicilər, biz 15-ci sınağın da sonuna gəlib çatdıq. Ümid edirəm faydalı oldu. Növbəti videodan 6-cı sınağın izahını çəkəcəm. Diqqətiniz üçün, izlədiyiniz üçün təşəkkür edirəm.